Bir daha hər birinizi salamlayıram. Bugün keçən dəfə məsələlər haqqında demişdim. Deməli bu feili sifətə də aiddir. Belə bir suallar düşür. Bax, bu sertifikasiya ya da buraxılış imtahanında çox düşən sualdır. Yazır ki, hansı cümlədə feili sifət özünə məxsus xüsusiyyət daşımır? Yəni feili sifətin özünə məxsus feili sifət cümlədə əsasən təyin olur. Deməli ən çox işləndiyi təyin olur. Amma bir də sifətin xüsusiyyətlərini daşıyır. Sifət nə olursa bu da olur. Amma feili sifət cümlədə əsasən zərfliyi olur kimi bir qaydası yoxdur. Amma istisna olaraq bəzi cümlələrdə feili sifət zərfliyi olur. Normalda feili sifətin zərfliyi olmaq kimi bir xüsusiyyəti yoxdur. Məsələn, deyirəm ki, Əlini dərs oxuyan gördüm. Nə etdim? Gördüm. Kim? Mən. Kimi? Əlini. Əlini necə gördüm? Dərs oxuyan gördüm. Gördüz oldu zərflik. Deməli, feili sifət cümlədə nə vaxtsa bu cür zərflik kimi işlənsə, feili sifətin özünə məxsus olmayan xüsusiyyəti budur. Yəni, desə ki, hansı cümlədə feili sifət özünə məxsus olmayan xüsusiyyət daşıyır, təyin olmalıydı, olub zərflik. Deməli, zərflik əsasən feili bağlama bütün cümlələrdə zərflik olur. Amma burada feili sifət cümlədə zərfliyi olubsa, deməli özünə məxsus xüsusiyyət daşımır.